Sponsor Berg Glukoza. Rengi katan sponsor Panda Boya. Sponsorlar Belçika Tumları, Toboil Petrol, Macera Atel Şeki. Farklı tam. Niftulla. Nedir? Kanala abone olmamış ha? Yo, onda ne olur ki? Aa, her defa yeni bulama olanda telefonda bildiriş gelir. Doğrudan? He oğlum da mende. Özüm, özüm gelir. Özüm! Dedim özüm. Senin canın için özüm. Seninle sen özüm. Özüm! Özüm, özüm! Özüm! Özüm, özüm! Stoy, stoy, stoy. Mama, biz bu bayağıdan bu Ratina'nın bibisiyle spor ediyoruz. Mən deyirəm ki, toya pulu mən salmalıyam. Yazdılar ki, Burad. Düz demirəm, mama. Mən salacağım, mama! Sən an! Dayı, vura bilmeyeceksin sen beni, meşgelenmişsin. Meşgelenmişsin. Ama görürsen. Avala ne olur? Beç deyin de. Avala ayıp deyip, Qadir müəllim de toydadır. Hörmətli adamdır. Şirinə hörmət eləmişsin. Heç olmasa kişiye hörmət eləyin. Ay mama, ben buna deyirəm ki, pulu ver, pulu ver. Mən gedim toya salım. Ne? Yox, mən toya pulu salacağım. Bunu bilirəm de, əvvəllər neyin iyiydi? Papadan pul alırdı ki, geçsin qonum qonşu qohum toyuna pul atsın. Da. Pulu atmırdı, qoyurdu cibinə, gedirdi restorana, mahanı zakazı verirdi, oriental onu yiyirdi belə belə. Ha, ona raşot edirdi. Həmin adamlar da neynirdi sonra? Gəldilər mənim toyuma, pul atmadılar. Mahanı zakazı verdi, onları qaldım yana yana. Düz yana yana. Düz deyirdi, düz deyirdi. Ama belə belə işlərinizə görə atanız da öləndə vəsiyyət elədi ki, mənim elə oğlanlarım yoxdur. Nəsrimi qoy, qızım davam eləsin. Elə olmalıdır da. Bax, papa öləndən sonra evin kişini soruşanda bayırda qapıya mən çıxıram. Dəvətnaməni gələndə kişi adının yerinə mənim adım yazılır. Toya gedirəm, pulu mən yazdırıram. İndi buna da mən yazdırmalıyam. Sən bir yabırçılıqdır. Net. Yas qazala net. Ya balışoysunuq,
Toya da pılı mən salmalıyam. Dengi daimine paşalısta. Şirin benim kardeşimdir. Girip içeri bir tane allekki bom bom bom. Allekki bom bom bom. Şirin'e bile hürmet edin. O ne demekdi? Pılı mən salacağım. Hiç siz bilirdiniz ki ya, atanızın hoşuna gelen şey neydi? Yazınayım. Yazınayım ama ben diyeceğim. Papamızın en hoşuna gelen şey, bu kimlerse borç alırdı. Aylarla, illerle borcu kaytarmırdı. Hemen adam da deyir ki, hakkı haramın olsun. İstemirəm. En hoşladığı şey oydu. Abi, o babamızın hoşuna gelen şeydi. Papa hoşuna gelen şey ama yadında da neydi? Tamam, bu teze yollar çekilirdi ya. Onu kazırdı, tezden orada su çektirirdi. Camahtın düzdü, çöreğine bahis olurdu. Ancak yaxşı pul kazanırdı da. Hərdi. O, əminizin en çok hoşuna gelen şeydi. Atanızın hoşuna gelen şey, bilirsiniz? Düzgünlük, təmizlik, bak böyle şeyler ata hoşuna. Sesin ne? Yok ey mama, ne deysen karıştırdın. Atazın atazın deysen boynumuza koyma. O sen rahmetli kardeşimin xasiyyətiydi. Düz deyirsiniz ey. Bak qocaldıqca başım gedir de adamları qatışıq salıram. Düz deyirsən. Ama bu sualı niye verdim ben size? Neçi var da mama, neçi var da, neçi var? Allah'ın şey. Kimdi? Kim? Sen burada ne inirsen? Toydu da, Şirin'in toydu. Toya hazırlaşırız. Teymuraz'la Qaşqayla toya gedersin. İşte. Bunlar Teymuraz'la Qaşqaydı. Muraz yok, Muraz. Muraz. Teymuraz'la. Benim balalarım. Balalarım. Stoy, pajalısta. Stoy da pajalısta da ne olup? İlbiz divara yapışan kimi ne yapışmışsan bizden? Stoy da, mene bak. O hatan yojik. Bu sen planlarında ha? Plan. Kapadan 3-4 tane dılgır keçi kalıp onu da elimizden almak istiyorsan Seyrez Arvat. Kim ben? Kimdi bu kadın? Kadasından danışa maşenlik. O baktı sen alırdın da bizden pulu. Gettin kaynatopu botoks eledin ne? İşin de alınmadı kaldı yarımcık. Plan dönse yok şeyde kaynatop. Gör kim kime ne deyir? Sen seni gidip qəbirsanlıqdan papanın başlaşını uğurlamışsan. Mətbəxte getirip kuna mebelin üstüne vurmuşsan. Pomidor doğrayanda gördüm yazım zət. Özü gedib zəti qaldı. Mərməri deyilə. Mən nələnməmişəm. Kimin? Nə gəzir orada o xunada? Özün nələnmişsən. Abala, o qadını heç kim bura çağırmayın. Gördün? O sizi illər əvvəl atıb gedən ananızdır. Nəyimizdir? Ananız. Mam! Ama inanmaram. Doğrudan təzə mamdı. Yox, illər qabaq sizi atıb gedən ananızdır. Köhnə mam. Əsl ananızdır, əsl. Əsl ananızdır. Əsl ananızdır. Əsl. Ananız budur. Mən inanmıram. İnanın. İnanın babalarım, inanın. Yo, mən inanıram. Söz nə sulova? Həyatda da hər şey ola bilər. Yox, yox, sizi atıb, sonra gedib iki dənə uşaq götürüb onlara baxın. İndi onların ikisi də biznesmendir. İkisi nə? Düzdür, böyüyüb, naxələf çıxdılar. Gedib öz analarını axtarıb tapdılar. Amma hər ay 10.000 dollarımı göndərirlər. Mən nələ eşit. Doğrudan, sən mənim təzə mamsan, təzə mam. Gəl, necə darıxmışdım sənin. Sizin mam? Sizin doğrudan da əsil anas bud. Bir dəqiqə deyəm mam. İndi belə çıxır ki, sən papanın ikinci arvadısan. Valla, bilmirəm, dördüncüydü, beşinciyim. Atan özü də sayını itirmişdi da bunların. Bura bax, bax, gör nə deyirəm. Mən sizə öcək analıq eləməmişəm. Bax, əsil anasıdır. Əgər siz onu tutub, onun dalınca geçsəz, mən sizdən inciməyəm. Yox, yaxşı eləsən, incimə, mama, incimə. Burada inciməli nə var ki? Sağ ol. Sən də sağ ol, mama. Bir dəqiqə deyəm. İndi belə çıxır ki, bizim əsl anamız... Deyə budur. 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 Haa. Teymuraz. Nədir? Sən indi hansı ananı qəbul edirsən? Sən inanırsan ki, mən qalavamı itirmişəm. Mən deyim. Haa. Sən kim... Bu anamızı qəbul edirsən. Yatoş, yatoş. Doğrudan, dədək ucağım. Yatoş, izmini də pacaqlısı da mamamdır, deyə bu. Eşidirsən, öküz. Deyirəm ki, gəl o biri mamanı da qəbul edək. Ayda 10.000 az pul döyülür, 5.000-5.000 bölərik də cibri cırır. Doğrudan. Da. Mam! Mam!
olsun da. Ne olur? Bu burada panda var, ne kadar renk var burada ya. Bir tane bankanı bana vermişsin ki evi reyle. Renge bir sen ne kadar asfalt etirdik atmışam. Göy rengi olup bütün rozu bir. Yaxşı da, bəsdir de. Gör kim kime ne deyir? O sen seni yumurtanın kardonuyla iki mertəbəli ev dikmişdin. He, yadında bir yazıq adam elin belə sökəndə evində söhbət eləməyə ev açdı. Adam eləncə şey eləyər. Yox. Düz deyirsən. Çünki sən adam deyilsən. Heç bir adam balası onu eləməzdi sənə. Deyən ey, mən qəmbər qurudan narahatam. Onu qoyduq əcdahanın qapısına ki, Maria xanım evdən çıxan kimi bizə zəng eləsin. Görəsən nə edir bu? İnteresli adamsan, ey sən öyle sən ey. Onu qoyduq qapının ağzına. Onun telefonu var. Nəyinə bizə zəng eləsin? Düz deyirsən, telefonu yoxdur. Sənin kimi ustası olanın telefonu olar. Yazıq qəmbər qulu. Eşek kimi onu işlədirsən səhərdən axşama kimi, sonra axırda da maaş verirsən. Sonra nə isən? Maaşı şalvarından oğruyursan. O da gəlib deyəndə deyirsə ki, nə bilim, pişi yapardı. Hələ bir uşağızadır, biz bilmirik. Yaxşı eləyir. Yaxşı eləyir. Yaxşı eləyir. Onun cibində pul olanda, pulun hamısını aparır, verir, o partladan olur, zır paket. Ondan alır, atır ayağımızın altına partladır. Həvəskarıdır. Onu ayağımızın altına atıb nəslini söydürməkdənsə, qoy elə pulsuz qalmağı yaxşıdır. Yaxşı yeyir, yaxşı. Mən bilmirəm. Vay, vay, vay. Neftullah, mən narahatam. Nədən? Deyəsən, Maria xanım qəmbər qulunu tutub. Ürəyim əsir, qorxuram. Doğrudan deyirsən. Arzuman, Maria qəmbəri tutmayıb, qəmbər Mariyanı tutub. Buyur başım, baxın. Sənin canın üçün ekidirsən. 100%, 100%. Şirin üçün pis gündə ev dikmişik, bəy otağı. 100% onu gedib xəbərləyib. Qol-qola gəlir. Yazdığım da toyun içildi olmur. Vay, Şirinə görə pis oldu. Özümə görə yox. Aşacaq o ev. Aşacaq, Şirin əziyyətləri olub, elə oğlan döyür. Gəlirlər. Ой, ребята, подождите, подождите, слушайте. Подождите, нарахат олмуюн. Слушайте, ребята, все супер, да. Сладкий чин, тектиниз ив вара. Супер, да, хамы бейенив, да. Сладкий чем, да? Это да. Сладкий, да, велика ширин. А вот да, ширин, да, да. Ширин, ширин. Мен сене инаммырам, Мария ханым. Почему? Сенки севги дөр. Сенки севги олсайды. Машында мене сөз верип, мене аллатмаздын. Буна бам, гамберна ян-яна гелмисен. Hə, öz ürəgüvi, öz sərt cavı ona vermişsən, hə, indi bir yerdəsən. Diyan, diyan, qəmbər, sən necə satqın adamsan, sən bizi Maria xanıma satdın, hə? Bəli. Biz çörək kəsmişik, burnundan gələri. Gələr, gələr, piltə, piltə. Əgər mən çörək kəsmişəmsə sözünə, çörək mənim gözümü tutsun. Mi? Nədir, süfrə aslan kimi, bu zırtdan divi suya göndərən kimi, göndərir düzmə tükana. Gələn kimi görürdüm ki, iz kimi hamısını yemişsiniz, ayağınızda qaldırmışsınız göyə. Mənə qalırdı bu qazanı dibin yalamaq. Vidinə fasonuna bax, imkanlı qarğa. Mənə bax, loğa-loğa danışmaya. Burnuvu da elə qaldırmışsan yuxarı. Elə bir 07-in bağışına kubik atıblar. Belənci də qaldırır. Nə olur? Nədir, elə gəlir ki, gəlir bu gəlir. Znaş da, bu Neftuzik da, paslušajte mənə, mən onu bəzəməmişəm. O, siz tiktiyiniz, o, Sladkinin evi var, onu Qadir Məlim çox bəgəndi. Qadir Məlim kimdir? Qadir da, Qadir. İnanır? Qadir Məlim. Qadir inanır? Bəgəndi də, bəgəndi, xoşuna gəldi də, e, o çıxartdı ona bir paçka pul verdi də. Siz də gedin, qoy sizə də versin, də. Bir deyək, deyək, Qadir Məlim bizim nəyimizi bəyənib. O kanseri mən pola qoşmuşdum onu. İsti pola da bu da qoşmuşdu patoloqa. Onu deysən, onları bəyənib. Hamısını beğenim de, hamısını. Вот он говорит, что да, вот мен геленде эйве да, вот потолокта исти оланда, хиле билирем ки орда солнце чихыв да, потом кондиционердан дилменим буйнум гуруйур да, о вот ашахдан вуранда, аяхдан, мене дага хорошо вот бывает да, хэ. Да, да, да. Кулагас, Мария хан. Да. Olmaz ki ya, bizi elə aparasan o Qadir müəllimin yanına, hə? Özü bizi bəyənsin, özü ürək sözlərini desin, özü də bizə pul versin. Bəli.
Aa. He. Можно, да, да, да. Sen onsuz da bizim emeğimize, zahmetimize kıymet vermedin. Oy, нет, ребята, siz не danışırsınız. Ben sizi apararam, apararam, siz не danışırsınız. Narahat olmayın. Но, Gadir benim sürpriz koşluyur da. Bu da vayti ben sizi karupkada вот baklayayım da. Aparım ona şokolad kimi sürpriz da aparım, да? Karupkada? Да. Ну как, ребята? Не, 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 вариантımız yoktu, dedek. Ой, давайте, ну идем, идем, да, давай идем. Malazet Gamber Gulay, kargo ile danışırsan bunları Mozambik'in hele bir yerine göndersinler ki bir de Niftullah'la Arzuman hiç vakit benim kabağıma çıkmasın. Gamber Gulay, Gamber Gulay, sen Maria Hanım'ın habercisisin. Ben habersi yok, sevgilisiyim. Ah gitme oyna, sen kim girmişim aruza, görüm ne var ne yok. Bak işte o yettiz Mozambik'e, pekala Svidanya. İyi de ben de Mozambik. Maria Hanım hayşeliğini bize bırakın şuna. Gelin, sen ne bir yana hayşin var? Ha, Yunus. Tüm günü avara avara yerlenir orada. Ne olur onu yanıma işe götürdü. Buna göre sarım sen beni. Neyini? Bəs de ben kohumları yanıma yığmırım ha. Navar navar kaynatasıyam. İşlerin yanında benden cici güzel afatlar edin. Lazımdır. Gör sen ne hediye vereceğim. Hangi seniyle? Soyuqdur. He. Gör ne de başımı pişir de. Bu natar adam da, natar adam da. Nere bala? Berk kulü kozanı bana çizdirdin, dilim şirin oldu. Sabah gelsin işte. Nuş olsun. Nedir benim? Neyi de işe götürersin? Ver bakın fikirleşelim. Nişan sen, nişan sen. Baş sponsor Berg Glukoza. Narbala, gel sana pul verim. Ged mağazadan bir tane göğüründe kraska al. Gel bu darbazanı reyle. Gedir məlim, almağını alım ey. Göy rengin hansı tonunu alım? Nasaran sona, göy renk bir cür olur da. Yok en yok, panda da var, panda da var, panda da var, panda da var. Canım için panda da var. Bana girirsen telefona, kapının şekilini çekirsen, rengi otuzdurursan kapının üstüne. Hansı renk hoşuma geldi alırsan de. Doğru da. He, gel, gel bakalım, gel bakalım. Yanlış telefonumla girin. Rengi katan sponsor Panda Boya. Tüm var, tüm, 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 tüm. Hadi yan da kılı. Ne de o? Yüreğim beyliç kestir. Bir tane ver ondan kurban bana çıkın da. Kurban dişe. Ağ kara bir. Kara. Karan ağzından adı yoksa tuzlu. Tuzlu. Şirin, deniz tuzlu, okyan tuzlu. Ama bir tane deniz tuzlu semiski olan budur da, beyliç kut da. Şirin, bizde 20 gramdan 130 grama kimi bütün tumlar var. Hamısı da fərqli fərqli. İndi hamısından verin mi? Valla ver, hamısını alırım. Gel. 55 maddi. Gel ara. Ne bileyim valla. Sponsor Belçika tumları. Deyirəm ay Şirin, bil sən ürəyim nə istəyir? Ala sən də hamilə arvadlar kimi ürəyin həmişə nəsə istəyir. Ha, ciddi söz deyirəm isə. Buyur. Deyirəm bir boşqab keçən ləvəngi ola. Bil sən nə tər yiyərdim ay Şirin. Ba, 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 ba. İnstagrama gördün. Gördün hazır ləvəngi səhifəsində. Buyur. Bir də ləvəngi, ha, zakaz edirsən. Oturduğun yerə gətirirlər, təfir verir, çıxır gəlirlər. Deyim eməcan. Mən özümdən həmişə nə gətirirəm. Deyirəm ki Şirin, mən bu ləvəngi haqqında elmi iş yazım. Qozbel mükafatı alım sən də bax. Ala Qozbel yox, Nobel mükafatı. Ala olsun Nobel. Bəh, bəh. Demə qabaş. Sponsor Hazır Ləvəngi. Hamı bu nədir hamı? Hə? Bəs dün sən getməm burada bir dənə həngamə açım qonaqlıq. Bu nədir? Stolda bir dənə sənsən, bir də mayaq. Uli, süfrədə mayaq arağı varsa, demək süfrədə hər şey var. Sən canı üçün, mayaq elə arağıdır ki, bax, zakuska ilə də gedir, zakuskasız da gedir. Sən canı üçün, tək də gedir, cüt də gedir, bax, bu dəqiqə alçı ilə, bu mayaq.
Ne gider, ne gider. Sen darısın. İnanmırsan bab ya problem. Bile buna buna buna. Sokum seni. Buna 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 buna. Öyle öyle. Sen gediyim eyler böyle. Solu. Hiç yoktu sol. Oy lele. Biz sen neze gitti öyle. Ele bir ki Han sarayının kapıları açılıp Han özü turistleri kabul ediyor. Dedi. Şunu bak bak sen. Han ey. Gedik o tarafa kardeş. Ay indi sen bilirsen ki niye oxşayırsan? Lan lan. O pişiklər olur. Gəlir deyənir o qəssab dükanının qabağında. Baxır orada aslan ətlərə ağzının suyu axıra. Sən bu dəqiqə onları oxşayırsan. Deyənmirsən cəmaatın palatkasının qabağında ağzının suyunu axıdırsan. Gəl çıxaq gedək gecikirik işimiz gücümüz var. Ha tamam. İmkan vermirlər. Qardaş sənin. Ay imkan ver də görsən palatkadır. Palatka toyudur. Bu boyda imkan yaranıb. Gedə palatka yeyəcək dağdaq da ora var da. Ay sənin başın xarab olub. Necə yəni yeyəcək dağdaq? Ay mənim el içində adım sanım var. Şanım şöhrətim var, hörmətim var. Ayıbdır. Yaxşı deyir, çağırmayıblar, eləməyiblər toya. Hə, şan şöhrəti qoy da qırağa da. Ha bir də bir yeyibsən oğlan kimi bax da bu söhbətə də. Bu yeyə ora palatkaya bax. Bürdə ocağa bax. Ay ocağın üstündə bişən kiftə ilə. Hövsan soğanı. Qışdan qalmış kələm turşusu. Buz kimi soqla. Bir dənə də vedrənin içində 700 sənə baxır belə baxışırsan. Bu deyə o. Nə gedər, nə gedər. Elə deyirəm ki, palatka toyunda meyxana deyən sənin adını çəkir. 50 manat onun cibinə gedir. Sən öləsən Hamlet. Elə danışdın, elə danışdın ki, bax bu dəqiqə ağlıma gəldi ki, bu elin içində mən bu açsanım şan şöhrətim kimə lazımdır? Hə, çox pis şeymiş. Heç kimə lazımdır. Sən canın üçün biabır olduq. Ay kişi, bir deyən görmür. Deyirsən gedək içəri. Yaxşı, bax getdik oturduq yeməyə içməyə. Birdən evyəsi gəldi ki, siz kimsiniz? Mən sizi tanımıram. Onda nə deyəcəksən? Ha, bu qədər məclislərdə yeyib içmişəm. Gör məndən sual versən. Burada nə var ki? Nə var? Ha, qız evi soruşsa kimsən? Deyirsən ki, oğlan evindənəm. Oğlan evi. Oğlan evi soruşur ki, kimsən? Deyirsən ki, qız evindənəm. Qız evi. Vur da özün üçün rahat da. Ay, deyən görüm, mən başa düşmədim sən nə danışırsan. Ağlıbana, birdən baba bu qız evi də, oğlan evi də, ikisi də birdən gəldilər. Dedilər, siz kimsiniz, biz sizi tanımırıq. Onda nə deyəcəksən? Ha. Onda da deyən ki, rəhmətliyin qohumuyam. Rəhmətli? Rəhmətli kim? Daha burada toydur, nə rəhmətli? Ha, bildim, Nüzeyin o iki də nəsildən bir də rəhmətli yoxdur. Hansı rəhmətli deyəndə o rəhmət biraz ağla. O da dedi ki, Allah ölənlərə rəhmət olsun. Nəysə vur. Sən doktora getdi də. Sən canın üçün düz deyirsən. Düz deyirəm. Bu cür naz nemət əldən buraxmaq olmaz. Ona bax bax bax. Kiftə getdi çəri, kiftə getdi çəri. Düş qabağıma amma biraz mədəni. Uy lələ. Simiskanı gizlə. Uy lələ. Simiskanı gizlə. Uy lələ. Buz kimi. Bir çağırıblar gəlmişik. Getdi. Nə gedər, nə gedər. Çox mübarək. Xoşbəxt olsun. Xoşbəxt olsunlar. Salam gələcək.
bir dakika özür istedim, söz demek istedim. Bir dakika, da öyle de. Hamza, bir dakika, bir dakika. Lan sen ne gizliyirsen, ne oyun çıkardırsan. Ay bak ha, öyle söz deyin ki bizi buradan döyüp iti kovan kimi kovmasınlar. Öpürem sen ağzımın padyomunu. Ama benden bak, mərfətsiz söz demişəm. Ha, sen oğlan yaman olmaz. Sen canlısın. Arkayın olmaz. Abi 100%. Ola bir şey sabahçı tuvalete bizi çağırdılar. Ne danışırsın? Ne danışıram ki? Bak ha, abırır abırır. Öpürem. Kapı dör çayı kusuka. İşte. Çok mübarek, çok mübarek. Hoşbaxt olun, hoşbaxt olun. Şirin. Bir daha oradan mersin baraza. Yüreğim doludur. Şerde durmuşam pahmi. Güzgün kabağında özüm özümü damlayıram ki bir de içmeyeceğim. Yiyip senden olur ki şer durur özüm damlayıram. Akşam zenk gelen kimi 150 ile kaçır ona. Bir de şiir yazdım güzgün kabağında. Şirin, ben seni tebrik ederim. İzadır bu şiiri sen toyunda diyeyim. Mikrofon düzeltten ne gider ne gider. Rrr rrr. Tırrrr, fırrrr, yakışırır. Değil. Bir de süzün de, bir de ellerle süzün. Ben de bana çap beynim. Sana da diyen ki vuracağım. Değil. Seher seher yağlı haşla. Uylele. Gün ortanı vur boz başla. Akşam akşam ayık başla. Ne gider, ne gider, dost tanışla, qonşuyla, ətli kələm borşuyla, sarımsaqlı turşuyla, ne gider, ne gider. Kardeşim, ağzın suyu töküldü bozbaşın içine, biraz aralı onu, rahat kılalım. Məclisimi daraltmasa, gülşənimi saratmasa, arvad qanımı qaratmasa, bu dostlarla, tanışlarla, Hamlet'i isteyen yaxşı oğlanlarla nə gedər, nə gedər, uf, bir dən ola məsir oynayacağım. Şirin, öpürəm ağzımı özüm, padyomunu. Canım, bu şiiri özün yazmışdın. Ha, sən əzüz canısın, səhər-səhəri güzgün qabağını özüm-özümü damlayanda süz, şiir yazmışdın. Əla yazmışdın, arvatlar imkan versə. Ha, imkan vermir yani. Mənə bax, deyirəm elə, bəs. Deyirəm elə bunu içək, içəndə qanımızı qaraldmayan, dıq-dıq eləməyən. Sonra bu dost tanışlarla, belə toylarda, məclislərdə oturub yiyib içəndə, içməyəsən deyə kənarda dayanıb qaş göz eləməyən arvadların sağlığına. Nə gözlə, nə gözlə, oturur öbür stola, belə baxır, belə. Hələ, belə, nə olur, qoy yaşayaq da. Arvadların sağlığına, sağ ol. Gözəl sözə nə deyəsən? İştay. Və əziz qonaqlar, məclisimizin bu yerində gözəl müğənnimiz Ulduz xanımı və sintizator da onu müşayiət üçün Dilara xanımı bura dəvət edirik. Buyurun, xoş gəlmişsiniz. Sağ olun, çox sağ olun. Mama, keçsən. Hamını xoş gördük. Hamını ürəkdən təbrik edirəm. Qonşular, qohumlar, əziz qonaqlar, vaksin vurduranlar, toyda 100 manatlıq yemək yiyib, amma toya 20 manat yazdıranlar. Bir daha xoş gəlmişsiniz. Düzdür, mən belə hörmətli, tanınmış müğənni olmasam da, amma mən məclisə girəndə məclisə ələ ala bilirəm. Və istərdim gözəl bir oynaq mahnılar ifa edeyim, məclisi ələ alım və qonaqlar da buyurub rəqs eləyə bilərlər. Sən işə bax, Hamlet. Deyirəm, burada da içməyə imkan vermədilər. Mənə bax, Qotaz. Bunlara sən icazə vermişsən. Ay, mən icazə hardan verirəm? Heç mənim xəbərim var ki, sən də söz danışdın, ya ağılığa gələn danışsa. Ay, qulaq az ki, hani, mənim üçün çox maraqlıdır. Bunların ki, belə işləri vardı, ha. Bu vaxtacan bizə niyə deməyiblər, hə? Ay, bilirsən, bunlar bu saat nə qədər pul qazanırlar? Ha, qazanırlar. Sən canımsın. Bu toylara icazə verirdilər, ha. O gündən bunlar evdə tapılmır. Ha,
Ha, bunlar toya gedirmişler. Mənə indi çatdı sənin canın üçün. Pul mənim gözümü tutulmuş. Sənin canın üçün onlara sənin caza vermişsən. Mən sənə söz deyirəm. Mənə bax. Nə deyir? Deyirəm, bəlkə gedək soruşaq. Amma soruşmamışdan qabaq mən bir dənə rəqs eləyim. Hə. Qəşəng yoxuyur. Sonra gedək soruşaq. Hə, yox, sənin canın üçün oynayacağım, hey, oynayacağım. Ha, göz deyir, bu uzunluğunda adamda baba da ağıl yoxdur. Ha, göz deyir, ay qoşar. Ha, ay qaydır. Ha, ay qaydır. Ay, bugün mən görüşə tələsirəm. Yağma yağış, yağma yağış. Bugün mən görüşə tələsirəm. Ay, yağma yağış, yağma yağış. Yarım məni çoxdan gözləyir. Yağma yağış, yağma yağış. Adı yarım məni çoxdan gözləyir. Yağma yağış, yağma yağış. Yağış yağır, inanmıram, yarım gözləyər məni. Əgər yarım vəfalıdır, yəqin gözləyər məni. Yağış yağır, inanmıram, yəqin gözləyər məni. Əgər yağır, yağalıdır, yəqin gözləyər məni. Yəqin gözləyər məni. Yəqin gözləyər məni. Saxlayın bir dəqiqə. Nə düşmüşsən ortağa? Oxuyur, oynayıram. Oxuyur, oynayıram. Hadi sən kimsən? Nə gəlsən burada? Bizi nə gəlsən? Nə gəlsən burada? Görmüsən, gözəl mahnılar oxuyuram. Bəstəkar mahnıları, retro mahnıları. Lazım olsa estrada keçirəm, muğama da keçirəm. Bəli. Hayır, bir dəqiqə deyən. ATV mağazinə Afat Gəncəliyə müsahibə vermirsən. Ərün səndən söz. Hamlet bezimə səndən nə? Sənə get ulağa. Bəs də indilə kimi evə bir köpü pul gətirmisən? Yox. Cəmaət altı qırqızıl yığır, gələcəyini fikirləşir. Bayraq putukala yığır. Sonra bundan pul istəyəndə bir köpü pul yoxdur. Bütün pullarını verib arağa. Zəlil olmuş. Bizim düzdür də, bəs də yığdın bizi boğaza. İşləyirəm pul qazanmaq üçün. Sən kən xala, sən biraz bəmlən get. Eşidirsən məni? Eşidirəm. Sən də dayanmısan burada bir quzma söz dinən də. Ha, deyim də, düzdür, deyim də. Mənə baxa bala, bu qədər ki əziyyət çəkirsən burada, bir şey çıxır? Ha, mən buna nə deyirəm, bunun verdiyi suala bax. Bir soruş gör burada nə yazır orada. Soruşuram, maraqlanıram, narahat olam da görüm bir şey çıxır çıxmır da. Yaxşı da səndə də, burada. Ha, mənə bax, sən görsən ki, burada bizim ailə söhbətimiz gedir. Sən zəhmət olmasa gəl orada küftümü yey. Ha, baş üstə, ailə söhbətinə qarışanmıram. Ay mama, bu papanın da dilinə içkidən kimi ağzını danışmı bilmir. Ha, güyəc papon içməyəndə bilir də ağzını. Hamlet, bir dəqiqə saxla. Hamlet, bu artıq sondur. Nə? Bundan sonra mənim heç bir işimə qarışmırsan. Özüm bilirəm hara gedirəm, hansı restoranda oxuyuram, nə geyinirəm, nə edirəm. İşləyib balamı böyüdürəm. Bildin Hamlet? Qurtardı day. Sən də özün bilərsən, mənimlə istəsən boşan, istəsən boşanma. Boşanma, sonda bir qaldısan ortalıqda. Hamlet, mən bilirdim ki, bu zəhrimar içki axırda bizim evimizi dağıdacaq Hamlet. Qurtardıq day Hamlet. Son. Mənə heç dedim Hamlet. Olmağımla olmamağımın heç bir fərqi yoxdur. Son sözümdür, son qərarımdır. Şo. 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 Vəssalam. Gel. Tamam. Ha. Bunun yazınızda saxlayın ki, mən bu gedişim əvvəlki gedişlərimdən olmayacaq. Bir də həmrik gedirəm. Xoş getdin. Tamam, yer get, yer get. Əziz qonaqlarımız, musiqilərimiz davam edir. Gözəl bir həzin mahnı ifa edəcəm sizlər üçün. Keçdiyim bütün yollar qəlbimdən gəlib keçir. Keçdiyim bütün yollar qəlbimdən gəlib keçir. Ala, bu da dili xor eləyib, bu da məni ye. Qılı üçün varam, da hazırlayacağım onu, hanı? Qılı! Gəl bir dənə qılı bura gəl. Gəl, hazırlayacağım sən, gəl bura. Gəldim, gəldim. Gəl bura. Gəldim. Yorulmayasın. Nə
Ne olup ya Ayşe, ne? Bu ne de la, bu ne giyim de la, ha? Bu ne giyim de la gelmişsin, ha? Bilmiyorsun. Ne bilirim ama. Ye çoğulan sen, utanla mı bir arada, hecelet çekil mi? Üçten sağ ol. Ben toya ailevi gelmek istedim mi? Bu palpaltara göre gelen mi? Uduzumu sandala kumardı da, uduzumu sandala. Ne dedin ki, toy akşamında kumar olar? Dedim he onlar olsun da ben de oynayayım. Ha ben yazlık adamım, bezbek adamım. Ben kumar oynayabilirim. Oynamazdım. Palımı paltarımın hamısını duzdum. Oynamazdım. Palım hazretimden yere gireceğim. Kumardı. Kumardı. Başüstünün bu böyle olur. Gayede var, kanun var. Ben ne oldu dedim, meğerler ancak 17-16, 17-16. Öyle ne yapsın o kırlar tırlar süze çıktı ağzı. Bir de gesaklan koy kırak hala, eşliysen. Bu ne de la, utanmışsın. Ne? Ha? Ay değildi bir de sen söz tap. Hoşbeht o ne de la, o kim de la? Neydi o? Ala o ne de la? Neydi de o? Ben ne de la, o neydi? Ben o ya. Şıbı. Şıbı? Şebnem? Ala Şirin Bahar. Bu nedeni yazmışsın ala? Hoşbeht o. Satmadı da pambığım satmadı. Sat ne gayrım? Ala sen nesin? Asıl hekim adamsan. Be sen iğneğin vuranda neyle vurursan? Heletimin eteğin bir damcı kaldırırım diye. Belençiz çillem okalıyorum tezden. Düşe o. Sen canı çoğun. Yo. Şu. O. O. Ala ki işleme gir otur ala. Ne teriyorsun? Ya kız sen ne kurtardın bana ala? Şirin. Ben bu günümde hoş günümde ben buna bak pambık satmadı. Şirin satmadı pambık ne gayrım? Gittim burada bir kuhum var müzekirdi. Dedim artık pambığın olar. O da gayet kabağınca var idi. Ki de azat gelmişti. Geyledim gitti. Sen bana gelirsen buradan bura. Ne öyle ben ne? Senin dostuma gelirsen. Bu gününde. Bu şad gününde. Ha? Gelirsen bana. Niye gelmişsin? Yakşı kılı. Kes otur. Kes burnundan getireceğim sen. Kes otur. Faiz içi, kılman kurban olarım. Eyle ki o içmesin, o içti var ha. Bəs salam, evimiz yıxıldı. Alacak mikrofonu eline, başlayacak meyxana demeye. Yok Bahar, sen canım, mən qatmayın de bu meseleyi, xayiş eyləm. Ben mensuzla haqqı salamı kese bilərəm, onun zakazı mən kesemmərəm. Mən bir sende hala koyar. Bir de diyanında, Bahar diyanında sen deyelim. Mənə bak. Ne aş ne oldu aş? Aş yok. Aşın baktı, tabi ne getireyim? Aş var, ne getireyim? Aşı getirir. Bir damcı da aş kalmayıp. Aş kalmayıp? Sen canım için. Ne oldu lan mesela aş? Aş var, şimdi aş yok diye. Harada lan? Mənim anayım, bu. Pover arvadın başı karşım söhbete, kazan kalıp ortalıkta. Ördeyler gidip hamsın giyibler aşağı. Ördek. Arabet zamanı ne işin ala? Şirin kulağa göğüne girem. Orada kuhunada bir damcı vareynal su kalıp. Getirim çöreği batırsınlar. Ara gel özümü dolar ha. Sen ölsün varam toydan sonra. Diyancım darıxma. Malış gelir. Ne? Malış gelir özde kaça kaça gelir. Bacdı işte bak. Sana meşgul oldum. Malış kaka ne olur sana? Yine biber yiyeyim sen. Sen acı biber yiyen de böyle kaçırsan. Yok bacı. Yox, kaş elə biber yerdim. Xəbərim var başımıza gələnlərdən. Yox. İndi deyim xəbəriniz olsun. Deyim. Bizim bu Hamlet yoxdur. Bir kaset arağı götürüb qaçdı. Qaynatası var, arsız-arsız pul yığılan çamadanı götür, qaç. Ha, Şirin. Həmən rastqod eləmişəm. Bunların hamısını bir-bir alacağım sənin ara. Patlı fikrin. Başa düşmədim. Sən bunu mənə gəlmiş danışsam oturduğum yerə. Məyə baxı. Bəyəm, mənim. Hamletlə qotaz götürüb qaçıb. Hə, hə də qozat, qozat. Qozat kimdi? Adı nədir onun? Qotaz da, qotaz. Deyə bilmirəm də. Bak Hamlet'i görüp, tika parça olsun, böyle ellere gelmesin, Hamlet'i gotazı görüm, bak Covid tutsun, 14 gün malzı alsınlar, klinikadan çıkanda Delta'da ne de ştampı, ondan tutsun, ara tezden salsınlar. Yaksala arabalar, arabalar kargıştamalar, yaksala. Ne araba değil? Düzeldir. Bir dakika, bir dakika, bu hikayede yine yanan ben oldum. Yani
Yani mənə ər çörəyi yemək qismət olmayacaq. Olacaq, bahar, olacaq. Mən yazıq, o ərin qapısının ağzından girib o tarelkanı şapıltı ilə qırmayacaq, mənə qırmayacaq. Boş qap, boş qap, bır burda sındır da, gələ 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 orada sındıra sən. Sındır burda da. Aykırı, bu dəqiqə bu boş qapı başında sındıraram ha sən. Bildim, bu sındır burda da. Geri, qulaq az. Pol gəlib çatmayınca sən xoşbəxt ola bilməzsən. Bacı, dur ayağa. Dur ayağa. Qapıdan in. Şehri. Harakalı bu nedir la? Yemek ne gari? Ala, şehirde gezdirersen özünden. Söyle. Şehri. Kulak aç. Ala diyen ala, ala mağaz. Hayır, ne söyle? Lafı diye ala. Kasımın toyuna ömür boyu dağılır. Bunu gel buna. Geldi mi? Mağaz. Başa şüphedim ala. Şehrin. Ha, kurtardı Şehrin. Ala diyen dağılır. Mağaz. Ha? Sen benim hoşbaktiliğime mani olursan. Ha? İki gencin arasına girirsen. Ama ben Baharı deli kimi sevirəm. Ha Şirin, istəyirsən deli kimi sev, istəyirsən Koroğlu kimi sev. Mənə dəxli yoxdur. Bu toy baş tuta bilməz. Ha, mən rəsxod eləmişəm, borc eləmişəm. Mən bundan sonra gedib toylarda davul sala bilmərəm. Çatdı fikrim. Atam sən toylara davul çalan kimi gedmə, rəqqas kimi ged. Yığ da ondan bundan yığ raşot elə də. Ələ salmısan məni. Ha, mən bu boyda vidlə rəqqas ola bilərəm ha? Ha? Nəsə elə bir arıqla da bir şey elə də idi mənə gəz, gəz, nə bilim. Sən zibil götür. Qılman, sən neynədin? Nətən neynədin? Sizin xoşbəxtçülüyü üçün elədim də bu. Gedin xoşbəxt olun. Qılı. Nədir o? Sağ ol. Axır ki bir dənə yararı barmağa yod vurdun. Xahiş eləm. Şalvarımı yerindirə də. Kasetdə yaxşı düşməyəcəm. Ara, nə şalvar, şalvar. Qurbandır sənə. Solun dalında. Çox sağ ol. Getdi. Sağ ol, ay Qılı. Sağ ol, ay Şirin. Gedin xoşbəxt olun. Nə yaxşı, nə yaxşı. Adam baxanda söyünür. Məni vurdun. Ədəb şikəsi oldum ay Allah. Thank you.